İndi isə 10-cu iştirakçımız Ülvi Əliyevdir. Bu, o bugün televiziya aparıcısıdır. Gəlin onu izləyək. Qızın ad günüdür. Bilmirəm ona təbrik eləyəmi. Hansı qızın, hə? Şəbnəmin də, hə? Tapdım. Dənə yaxşı planım var. Demək sən xəbər aparıcı döyürsən. Sıxırsan efirə. Və sonda üzümü buradan tuturam sevgilim Şəbnəmə. Onun ad gününü təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzu edirəm. Və ona demək istəyirəm ki, səni çox sevirəm. Bəs deyirdim, məndən başqa heç kəs yoxdur yaxında. Bəs kim idi xəbərlərdə təbrik elədiyin? Cəhənnəm ol burdan, atıram bloka. Mən bilirdim elə mənə avladırsan. Qədə xəbərlərdə təbrik elədiyin, o da sən. Davay, cəhənnəm ol, blok. Aya, buna planı da yəma vermirsən, başa xarabdır. Qızlar bir samısa mənə blok atacaq, hələ arvad demirəm. Qəvir sən o süpürgəsənə döndürər məni. Bax, adama deyərlər, arvaddan qorxsan, niyə bu qələtlər edirsən? Belə, vaynını izlədiniz, Ülvinin, necə idi? Yəni ki, bu günləri Ülvi bir az televiziyada işləyənlərin bir az sirrini açdı. Çox naqaq yerə, çox naqaq yerə. Xüsusən xəbərlər, bizim xəbərlərdə işləyən əməkdaşların daha diqqətli olmalıdırlar, kimisə təbrik eləməkdə. Amma keçən dəfədən fərqli olaraq Ülvi bir az bu günləri yaxşıdır. Mən ona çox sevinirəm. Yəni ki, bütün öz məharətini Vayn'da göstərmək lazım. Və artıq mən görürəm, sənin bir balacın kişafın var və belə yoluna geçsək, artıq yavaş-yavaş sən gəlib çatacaqsan öz məqsədə. O ki, qaldı mövzuya, düzdür, mövzu burada açıqlandı. Düzdür, axıra kimi getmədi. Amma istək var idi ona getməyə. Mən bəyəndim. Nə gözək. Doğru, düzgün həll olunmuşdu. Kəş ki, axırıncı cümlə arvadın bilsə, mən bir təhriyyər olsaydı, axırıncı cümlə, sonuncu cümlə olsa daha yaxşı olardı. Bax, o gözlənilməz olardı. Buyurun, Dilara xanım. Amma hər şey yaxşı idi. Mən də qoşuluram təbii ki, deyilən sözlərə. Əziyyət vardı, tapılmış məqamlar vardı. Daha sonra keçidlər, montaj, yəni əziyyət çəkmişdiniz, fikri tapmışdınız. Və Rövşən İsağın dediyi söz, bax, bayında, yumurda çox diqqətli olun. Əsas açar sözü düzgün və yerində işlətməyi bacarmaq, nə bilim, bütün görülən işlərdən daha çətindir. Bir az öncədən faktı satırsan, ondan sonra dediyin sözlər hamısı gedir, belə qalır çılpaq, maraqsız. Amma düzgün yerində işlədən də bir lətifə kimi. Onu axırıncı sözü düzgün və yerində işlətmək lazımdır. Axırıncı deyəndə ki, fikri. Buna çox önəm verin. Təsəvvür elə ki, əgər sən qabaqsan ki, arvadın bilsə məni öldürər, o sevgilim deyər, bu sevgilim. Faktı satdın, getdi. Biz sadəcə olaraq biz bildiyik nə demək istəyirsən, ona görə biz hörmətlə yanaşırıq sənin gördüyün işə. Amma ona qədər desəkdir ki, o sevgililərim bilsə öldürərlər məni. Arvadımı heç demirəmi, onda güləcəkdir. Təşəkkür edirik. Aydındım. Buyur, Ülvi, sənin fikirlərini alaq SMS istə tamaşaçılarından. Əvvəlcə çəkilişdə bizə dəstək olan Azərbaycana vayna anlayışını gətirən insanlardan biri Altun Mətləboğluna təşəkkürümü bildirirəm. Çox əziyyət çəkdi çəkilişdə. Və nə deyim, münsiflərimizin fikri ilə razıyam. Keçən dəfə bir az səhvlər oldu. Çalışdım üzərində işləyim videonun. Yaxşı olsun hər şey. İnşallah qalsaq, yenidən çalışaram, hər şey qaydasında olsun. Və mənə sevən insanlardan səs gözləyirəm. Hər kəsə minnətdarlığımı bildirirəm. Sağ olun. Sənə uğurlar arzulurum, Ülvi. Ülvinin SMS nömrəsi 10-dur. Ona 1 səs üçün 86-101-ə, 10 səs üçün 86-110-ə, 20 səs üçün 86-120-ə SMS göndərirsiniz. Təşəkkür edirəm, Ülvi. Səni yola salıram, uğurlar arzulurum. Sağ olun.